Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin dəvəti ilə MDB dövlət başçılarının qeyri-rəsmi görüşündə iştirak etmək üçün dekabrın 26-sında Sankt-Peterburq şəhərinə işgüzar səfərə gəlib. RTV xəbər verir ki, ölkə başçısını Sankt-Peterburq şəhərinin qubernatoru Aleksandr Beglov və digər rəsmi şəxslər qarşılayıblar. Dekabrın 23-də Azərbaycanın baş prokuroru Kamran Əliyev və İranlı həmkarı Muhammad Kazem Movahedi Azad arasında video formatda görüş olub. Bu barədə RTV-yə baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, tərəflər yanvarın 27-sində Tehrandakı səfirliyimizə terror hücumu ilə bağlı cinayət işi üzrə məhkəmə prosesində yekun qərarın qəbulunun sürətləndirilməsi və hüquqi əməkdaşlıq prinsiplərini müzakirə ediblər. Görüşdə prokurorluq orqanları arasında əməkdaşlığa dair digər məsələlər üzrə də fikir mübadiləsi aparılıb. Müzakirələrdə hər iki ölkənin səfirləri iştirak edib. Rusiyaya məxsus pul vəsaitlərinin bloklanması hələ onun özgəninkiləşdirilməsi üçün əsas ola bilməz. RTV-nin məlumatına görə, bunu Azərbaycanın əməkdar hüquqşünası, Rusiya Elmlər Akademiyasının akademiki, hüquq elmləri doktoru professor İlham Rəhimov bildirib. O, bu məsələnin uzun müddət Birləşmiş Ştatlarda müzakirə olunduğunu diqqətə çatdıraraq, yekun qərarın verilməməsini bir neçə səbəblə əlaqələndirib. İlham Rəhimovun qənaətincə birinci məsələ qərarı hüquqi cəhətdən əsaslandırmağın mürəkkəb olmasıdır. Professor hesab edir ki, vəsait bloklansa da onun sahibi hələ də Rusiya tərəfidir. Digər tərəfdən Birləşmiş Ştatlarda fəaliyyət göstərən hüquqşünaslar sözü gedən problemin ölkədə hüquq sisteminin nüfuzuna xələl gətirə biləcəyi barədə fikirlər səsləndirir. İlham Rəhimov onu da bildirib ki, başqa bir məsələ digər dövlətə məxsus vəsaitlərin bloklanmasının Birləşmiş Ştatların azad və etibarlı bazar imicinə ciddi təhlükə olmasından ibarətdir. Belə ki, artıq beynəlxalq investorlar gələcəkdə ABŞ-a məxsus qiymətli kağızlara böyük məbləğdə vəsait yatırmağa ehtiyatla yanaşacaqlar. Eyni zamanda bu qərar ABŞ-ın bank sektoruna da mənfi təsir göstərə bilər. Çünki beynəlxalq investorlar üçün kapitalın təhlükəsizliyi əsas məsələdir, deyə professor bildirib. İlham Rəhimov onu da bildirib ki, ABŞ və Avropa İttifaqı tərəfindən belə qərar qəbul ediləcəyi təqdirdə Rusiya da bu ölkələrə qarşı analoji addım ata bilər. Hazırda Rusiyalıların hesablamalarına görə, Rusiya bazarında təxminən 600 milyard civarında ABŞ dolları məbləğində qərb kapitalı mövcuddur. Ona görə də Rusiya sözü gedən qərara cavab addımı kimi öz ərazisində olan qərb kapitalını milliləşdirə bilər. Hesab edirəm ki, yuxarıda sadaladığım faktorlar Birləşmiş Ştatlar başda olmaqla qərb dövlətlərini belə addımdan hələ ki çəkindirir. Professor İlham Rəhimov belə deyib. Qeyd edək ki, Biden administrasiyası dondurulmuş Rusiya aktivlərini Ukraynaya vermək üçün müttəfiqlərlə danışıqlara başlayıb. New York Times nəşri yazıb ki, Böyük Britaniya, Fransa, Almanya, İtaliya, Kanada və Yaponiyanın hakimiyyət orqanları ilə aparılan müzakirələr sürətlənib. Söhbət təxminən 300 milyard dollarlıq Rusiya aktivindən gedir. Səhiyyə Nazirliyi Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunun həkimi infeksionisti Günay Əliyeva, qızılca ilə valideynləri övladlarının sağlamlığına artıq dərəcədə diqqətli olmağa çağırıb. Qızılcadan qorumaq və infeksiyanın qarşısını almaq məqsədi ilə onlar mütləq olaraq 1 və 6 yaşlarında 2 dəfə peyvənd edilməlidir. RTV xəbər verir ki, peyvəndin birinci dozasını vaxtında almayan uşaqlar tez bir zamanda vaksinasiya olunmalı, 6 yaşına çatdıqda isə peyvəndin ikinci dozasını almalıdır. Müəyyən səbəblərdən peyvəndin ikinci dozasını vaxtında almayan 10 yaşa qədər uşaqlarsa, gecikmədən peyvəndin ikinci dozasını almalıdırlar. Eyni zamanda peyvəndin hər iki dozasını vaxtında almamış 10 yaşına dək uşaqlara, peyvəndin birinci və ikinci dozaları ən azı 4 həftəlik fasilə ilə aparılmalıdır. Azərbaycan Hava Yolları Bakıdan bir sıra məşhur istiqamətlər üzrə endirim aksiyasına start verib. RTV Azala istinadən xəbər verir ki, endirimli aviabiletləri bugündən başlayaraq dekabrın 29-una qədər əldə etmək olar. Aksiya çərçivəsində Bakıdan Mirani, Vodı, Həştərxan, Volqaqrad, Samara, Soçi, Ufa və Minsk şəhərlərinə aviabiletlərin qiyməti bir tərəfdən 79 manatdan, hər iki istiqamətdə isə 149 manatdan başlayır. Moskva, Kazan, Yekaterinburg, Sankt-Peterburg, Novosibirsk, Almatı və Astana şəhərlərinə aviabiletləri bir tərəfə 129 manatdan, hər iki istiqamətdə isə 249 manatdan başlayan qiymətlərlə əldə etmək mümkündür.
Təklif yüksək tələbat dövrü istisna olmaqla 15 yanvar 25 may tarixləri arasında həyata keçiriləcək uçuşlara şamil edilir. Endirimli aviabiletlərin sayı məhduddur. Biletlərin qiymətinə bagaj daxil deyil, lakin 10 kilograma qədər əl yükünün daşınmasına icazə verilir. 2024-cü il üçün yaşayış minimumu ölkə üzrə 270 manat, əmək qabiliyyətli əhali üçün 287 manat, pensiyaçılar üçün 222 manat, uşaqlar üçün 235 manat məbləğində müəyyən edilib. RTV-nin xəbərinə görə Prezident İlham Əliyev bununla bağlı Azərbaycan Respublikasında 2024-cü il üçün yaşayış minimumu haqqında qanunu imzalayıb. Qanun 2024-cü il yanvarın 1-dən qüvvəyə minir. Azad olunmuş əraziləri olan avtobus reislərinin yanvar ayı üçün biletləri satışa çıxarılır. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində olan Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin işğaldan azad olunmuş ərazilərə təşkil etdiyi müntəzəm avtobus reislərinə 2024-cü ilin yanvar ayı üçün biletlər 28 dekabr saat 11:00-da satışa çıxarılacaq. RTV xəbər verir ki, vətəndaşlar bilet almaq üçün şəxsiyyətini təsdiq edən sənəddəki məlumatları sistemə daxil etməlidirlər. Bilet yalnız şəxsiyyət vəsiqəsi ilə eyniləşdirilən vətəndaş tərəfindən istifadə oluna bilər. Onun başqa şəxsə ötürülməsi mümkün deyil. Sərnişinlər müəyyən olunmuş marşrut xətləri üzrə gediş və qayıdış biletlərini əvvəlcədən eyni vaxtda yolumuz Qarabağa.az portalı vasitəsilə onlayn qaydada ala bilərlər. Aktadan RTV-yə verilən məlumata görə istehlakçılar tərkibində şəkər olan qida məhsullarını alarkən üzərindəki etiket məlumatlarını nəzərdən keçirməlidirlər. Bildirilib ki, bu zaman ilk növbədə məhsulların tərkibindəki şəkərin miqdarına diqqət yetirilməlidir. Şəkərin normadan artıq istehlak edilməsi insan orqanizmində piylənmə, diş çürüməsi, ikinci tip diabet, ürək xəstəlikləri, bəzi xərçəng xəstəlikləri riskini artırır. Quraqlıq təbii fəlakət hadisələri sırasına daxil edilməlidir. RTV-nin məlumatına görə bu təkliflə millət vəkili Əli Məsimli çıxış edib. O, quraqlığın sahibkarlara digər təbii fəlakətlərdən daha çox ziyan vurduğunu xatırladıb. Əli Məsimli 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ili elan edilməsinin ətraf mühitin qorunmasına dair işləri xeyli intensivləşdirəcəyini deyib. Deputat vurğulayıb ki, bəzi hallarda quraqlıq səbəbindən sahibkarlar təsərrüfatdan gəlir götürməməklə yanaşı, həm də investisiya itkisi ilə üzləşir. Əli Məsimlinin fikrincə, yeni qanunvericilik bazasının təkmilləşdirilməsi istiqamətində addımların atılması da ön plana çıxacaq. Bu ilin 11 ayı ərzində yol qəzasında istər piyada, istərsə də sərnişin qismində yaşı 7-yə qədər olan 21 uşaq dünyasını dəyişib. 40 uşaq isə xəsarət alıb. Bu barədə RTV-yə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Hərəkətin Təhlükəsizliyinin Təbliği və İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi Polkovnik Leytenant Rövşən Tağıyev məlumat verib. Onun sözlərinə görə yol nəqliyyat hadisələrində uşaqların və yeniyetmələrin dünyasını dəyişməsi ciddi şəkildə narahatlıq doğurur. Bütün hərəkət iştirakçılarını, xüsusən sürücüləri yollarda uşaq və yeniyetmələrə qarşı diqqətli olmağa çağırır, valideynlərdən isə uşaqları yollarda nəzarətsiz buraxmamalarını xahiş edirik. Hər bir valideyn uşaqlarının gündəlik hərəkətlərinə, istifadə etdikləri marşrutlara diqqət yetirsin. Azərbaycanda sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılmasının müddəti 2025-ci il yanvarın 1-nə qədər uzadılır. RTV-nin xəbərinə görə bununla bağlı Milli Məclisə sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması haqqında qanun layihəsi daxil olub. Hazır ki, qanuna əsasən sahibkarlıq sahəsində yoxlamaların dayandırılması müddəti 2024-cü il yanvarın 1-də bitir. Milli Məclisdə təmsil olunan Qərbi Azərbaycan İncivansı nümayəndələrinin bəyanatı qəbul edilib. RTV xəbər verir ki, bəyanat parlamentin dekabrın 26-sında keçirilən iclasında qəbul olunub. Bəyanatı Qərbi Azərbaycan İncivansının sədri Milli Məclisin deputatı Əziz Ələkbərli səsləndirib. Bəyanatda vurgulanır ki, Qərbi Azərbaycanlıların öz tarixi torpaqlarına qayıdışının təmin edilməsi etimad quruculuğu vasitələrindən biridir. Həmçinin bəyanatda Qərbi Azərbaycanın indiki Ermənistan ərazisində tarixən Azərbaycanlıların sıx şəkildə yaşadığı coğrafi məkan olduğu, əhalinin dəfələrlə öz doğma yurtlarından sürgün edildikləri, amansızlıqla qətlə yetirildikləri bildirilir. Qalib Azərbaycanın sülhün bərqərar olunmasında Ermənistanla normallaşma istiqamətində səylərini davam etdirdiyi diqqətə çatdırılıb.